Yani leytinan Ermiş Çürünün ikinci gün dönümüdü. Anım günü münasibətilə düşmüşük bura. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin bir dəqiqəlik sükutla yad edilməsi üçün. Heçnədən qorxmadan, çəkilmədən Rus imperiyasının, Sovet imperiyasının qabağına çıxdılar. Biz öz o dövrə qədər Sovet ordusu Tiflisdə eləmişdilər, Qubadlı ölkələrində eləmişdilər, amma tap çəkilmişdi. Azərbaycanda da elə hesab elədilər ki, o hadisəni, o qırğını törətməklə xalq oturacaqlar, tap yerinə çəkiləcəkdi, amma əksini gördülər. Azərbaycan xalqı bir oldu, Azərbaycan xalqı sürələr axışdı. Bakı şəhərinə, eləcə də Besuqatın digər rayonlarına nə qədər qoşun tenqiq etməsinə baxmayaraq, xalq əri yalan öz şəhidlərinin dəfnində 2 milyondan artıq adam çıxmışlar. Yəni bu Azərbaycan xalqının qəhrəmanlığını, dönməzini göstərir. Bizim növbəti illərdəki şəhidlərimiz, birinci Qarabağ müharibəsində ateşkəs döyünən şəhidlərimiz də həmin xalqın nümayəndələri ilə, həmin şəhidlərimizin övladları ilə, bizim xalqımız qəhrəman xalqdır, bizim xalqımız əsrlər boyu döyüşən xalq olubdur. Biz döyüşməsəydik, dövlətimiz mövcud olmazdı. Dünyada çoxlu xalqlar var ki, onların dövlətləri yoxdurlar. Yəni şəhid verməsə bizim vətənimiz, dövlətimiz olmazdı, başlıq gəzə bilməzdi. Allah şəhidlərimizə rəhmət eləsin ki, qısa zaman kəsində, 44 gün ərzində 30 ilə yaxın işğalda qalmış. Həmən torpaqları 5 ilə işğal etmişdir ermənilər. Erməni deməzdi, ermənilər olan havadarların hesabını alıb vermişdir onlara. Yəni, o sədlərin keçirilməsi, minalanmış ərazilərin keçirilməsi, müharibədən keçən bir 2 il ərzində biz baxırıq ki, nə qədər ərazilər minalanıbdır, nə qədər xalqımıza qarşı, bizim mədəni abidələrimizə qarşı terrorlar törədiblər. Təkcə 2 il ərzində 282-yə yaxın bizim din sakinimiz, belədir hərbçilərimiz mina qurbanı oldular. Mən də bütün şəhidlərə Allahdan rəhmət diləyirəm. Rahim müəllim vurğuladı müəyyən məsələlərimiz çox danışmayacaq. Hansı ki, hansı ki, bizim şəhid qardaşımız Leytinant Şükürlüyü xanım mərasimində yığışmışıq. Bəli, vətən torpaqlarının müdafiəsi üçün şəhid olmasa, şəhid qanı ilə o torpaqlar sulanmasa, onda vətənin ucalığı da biraz sual altında.
bu günleri biz şahitlerimize minnettar olmalıyız. Şahit analarına minnettar olmalıyız. Biz müstəqil Azərbaycan dövləti ərazilərini bərpa etdik və ərazi bütövlüyümüz uğrunda gedən şəhidlər bu ulu tariximizdə öz sözlərin dedilər. Mən də bütün şəhidlərə Allahdan rəhmət diləyirəm, azad namusə səbir diləyirəm. Hörmətli mərasim iştirakçıları, hər birinizi salamlayıram. Mən şəhidimiz Elvin Şükürlünün atası Azad Şükürün deməli cəbhə yoldaşıyam. Biz 1-ci Qarabağ savaşında Füzuli istiqamətində bir briqadada xidmət eləmişik. Burada hörmətli Rafi müəllimin də, o cümlədən məktəb liseyin rəisinin də dediyi kimi qurbansız vətən azad olmur. Şəhidsiz torpaq azad olmur. Mən bu nə qədər ağır da olsa bu sözü deyəcəyəm. Şəhidlərimiz olub, necə ki Rafi müəllim qeyd elədi, 20 yanvar şəhidlərimizin ruhunu 2 gün bundan qabaq andıq bütöv bir xalq olaraq. Heç Azərbaycanda deyil, Azərbaycanın yurdlarından kənarda da. Dünən də olub, bugün də var, sabah da olacaq. Bu söz sizə qəribə gəlməsin. Nə qədər ki bizim ətrafımızda erməni kimi və ona havadarlıq eləyən yaramazlar var, onlar bizə rahat yaşamağa imkan verməyəcəklər. Ona görə də şəhidlərimiz olacaq. Və burada bu müqəddəs məkanda uyuyan bütün şəhidlərin ruhları qarşısında baş əyirik. Burada deyilən o əziz analarımız ki var, şəhidləri dünyaya gətirən. Onların hər birinin qarşısında baş əyir. Azərbaycan tarixinin, Azərbaycanın ərazi bütövlüyünün bərqərar olmasında canlarını fəda etmiş bu qəhrəmanlar hər bir Azərbaycan vətəndaşının qəlbində əbədi yaşayacaqdır. Hər bir Azərbaycan xalqını sevən insanın qəlbində əbədi yaşayacaqdır və bu insanlar özlərinin Azərbaycan tarixinin qəhrəmanlıq sərnaməsində həkk ediblər, yazıblar, qızıl hərflərlə yazıblar və bu insanlar əbədi Azərbaycan tarixində qalacaq qəhrəmanlardırlar. İstirakçıları bildirmək istəyirəm ki, bu gün Cəlilabad rayon şəhid ailələri və qazilər üzrə nümayəndə Füzuli müəllim buyurun. Söz verdi Füzuli müəllimə. Hər kəsi salamlayıram. Sözümüzü mən üçün danışmaq biraz çətindir. Həm çətindir, həm də şərəflidir. Çünki Allah Teala mənə ömür verdi, mən bu ikinci müharibədə də iştirak elədim. Amma bir şey gördüm. Bizim igidlərimiz həqiqətən də vətənə hər şeydən üstün tutdular, yəni canlarından üstün tutdular. Və Ervin balamız da həmin igidlərdən biridir. Burada yoldaşlar qeyd elədi. Burada uyuyan bizim şəhidlərimizin hər birisinin ruhu şaddır. Şaddır ki, onların ruhu biz onların qisasını ala bildik. Hörmətli nəzir iştirakçılar, xoş gəlmişsiniz sizə. Siz bu günləri Elvinin yad edirsiniz. Biz ondan fəxr edirik Elvindən. Mənlə başa düşünmə, hamı burada fəxr edir Elvindən, ona da gəlir. Elvin bizim baş tacımız. Burada mənim köhnə zabit yoldaşlarım var, hansı ki biz də şəhid olmadı, nəsib olmadı bizə. Gəldi mənim övladım oldu. Yəni mənim iki övladım var, o birisi də zabitdir. Mən özüm də təqaüd edəyəm, bizim bütün hamı bilir. Hər birinizi salamlayıram. Vətən müharibəsi qəhrəmanı olaraq hər bir qəhrəmanın borcudur şəhidlərimizi və şəhid ailələrimizi ziyarət eləmək. İlk öncə onu demək istəyirəm ki, azadlığımız, suverenliyimiz, istiqlaliyyətimiz bizə verilmədi. Biz xalq olaraq canımız bahasına, qanımız bahasına bu amilləri qazandıq. Və Azərbaycan xalqı var olduğu sürəcə öz canlarını fəda etmiş soydaşlarımızı daim qürurla anacaqdır. 44 günlük haqq savaşı, şanlı qələbəmizlə bitən vətən müharibəsində bizim oğullarımız, bizim igidlərimiz dastan yazdı. Əlbəttə ki, bu sözləri çox uzatmaq olar, çox danışmaq olar və danışdıqca da bitmək olmur. Biz gənc nəsil olaraq bizdən əvvəlki nəslin bizə ötürdüyü şərəfli missiyanı öz şərəfimizlə yerinə yetirib, vətənpərvərlik hissinin ən uca zirvəsi olan şəhidlik zirvəsinə qalxdıq. Bəzilərimiz qazi oldu, bəzilərimiz hələ də xidmətdədir. Allah cəm şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin və xidmətdə olan yoldaşlarımıza güc-qüvvət versin. Azərbaycan xalqı olaraq, Azərbaycan dövləti olaraq
biz hər an kənar təhdidlərə, istər dırnaq arası dost qonşulara adekvat cavab verməyə daim hazır olmalıyıq. Və biz uşaqlıqdan belə bir söz eşitmişik, qulağımızda belə bir sırğa olub ki, oğul düşmən səfəridir. Hər bir övlad öz ailəsinin güzgüsüdür. Və bu günləri həmin o güzgülərdir sizləri təmsil edən hörmətli şəhid ailələri. Siz öz oğullarınızla, siz öz övladlarınızla daim fəxr eləməlisiniz. Həmişə başınızı düş tutun və müqəddəs kitabımızda belə bir söz işlədilir ki, şəhidlər heç vaxt ölmür. Ümumiyyətlə, şəhidlər unudulanda ölürlər və hər bir Azərbaycanın borcudur ki, heç bir şəhidi unutmasın. Çox sağ olun. Ki, bugünkü gündə bizim şəhidlərə görə bu boyda Cəmşid Naxçıvan sizin mənim oğlum da ilk adımını oradan atıb, mən onların müəllimlərinə də minnətdaram. Yəni, bugün, bəli, gəlmişik ziyarətinə şəhidlərimizin. Allah cəmi şəhidləri o dünyasını versin. Valla, o deyirlər, ey Allah şəhidlərin atalarına, analarına səbir. Bu bizim borcumuzdur. Hər bir insan harada yaşayırsa, oranın atasının, anasının qədrini bilirsə, vətənin də qədrini bilir. Bəli, mən Meyvəsi Ramaldanım, Balkonik Leydirən Babək Ramaldanın atasıyam, mən şəhid atasıyam. Mən öncə bütün şəhid atalarına, şəhid analarına deyirəm, səbir bilirəm, onlar vüqarlı olur, fəxr edirəm. Çünki şəhid atasını nələr çəkir, mən bilirəm. Bəli, bugün həm kədərli gündür, həm qürurlu gündür. Kədərli gün ona görə ki, biz şəhid ataları bir övlad itirmişik, şəhid anaları bir övlad itirmişik. Övlad itirmək böyük dərddir. Bəli, biz bugün qürurluyuq. Biz fəxr ki, biz qəhrəman atayıq, qəhrəman anayıq. Çünki bizim oğlanlarımız, biz oğullarımız qəhrəmandılar, şəhid oldular. Onlar bu torpağın dövlət uğrunda şəhid oldular. Bizi qəhrəman elədilər. Biz onlara həmişə minnətdarıq. Onlar öz işlərini görüblər. Bəli, torpaqları azad edilməsi uğrunda canlarından keçiblər. Amma biz nə etməliyik? Biz onları əbədiləşdirməliyik. Biz onları unutmamalıyıq, unutdurmamalıyıq. Bildiyimiz kimi sizin oğlunuz sentyabrın 28-də şəhid olub, amma o bir müddət erməni əsirliyində qaldı, onun cəsədi. Bu barədə nə vaxt tapıldı və nə vaxt dəfn olundu? Yəni, bilirik ki, bugünkü gün dəfn olundu. Və o dövrdə siz nə hisslər keçirmişdiniz? Mən oğlum sentyabrın 28-də şəhid oldum. Düşmən tərəfdə qaldınız ki, düşmənin xəttini yararaq ilk erməni torpağı Azərbaycan işğalda olan torpaqlarımıza ayrılıq sancağından qalmışdır. Şəhid olaraq düşmən tərəfdə qalmışdır. Dövrdə biz Allah heç kimi göstərməsin, vəziyyəti biz çəkdik. Onsuz yaşınmaq çətini. Və yanvar ayı, 21-ci ilin yanvar ayının 22-si biz şəhidimizi qəbul edik. Gətir burada şəhidlər qəbulu dəfində. Amma ilə bu şəhidi yenə hələ sağdır. O bizim qəlbimizdə həmişə yaşayacaq. Biz onunla fəxriyyəm. Bizdə olan məlumata görə, yəni düzdür, müəyyən
oğlunuzun xidmət etdiyi ərazidə müəyyən uğursuzluğa olmuşdu. Amma buna baxmayaraq, ən yüksək ordenlə təltif olunanlardan biri sizin oğlunuz, Azərbaycan bayrağı ordenlə təltif olunub. Amma onun vətən müharibəsi qəhrəmanına layiqliyi deyilir. Bu barədə nə deyə bilərsiniz? Heç bayraqda qalmayan Azərbaycan bayrağı ordenlə. Vətən uğurluğunu da, Kəlbəcərin azadlığını da və şücayətə görə medallarda təltif olmuşdur. Biz ondan razılaşmalıq. Biz xalqımızdan inanırıq ki, bizim övladımız öz layiq olduğu adı layiq görüləcək. Və bunu biz gözləyirik. Haqqı nədirsə dövlətimizdən, xalqımızdan, o öz xalq haqqını alacaq. Ola bizim 5 gün gez, 5 gün deyil. Mən övladımdan fəxr edirəm, övladlarımla fəxr edirəm. Mənim uğur oğlum da zabitdir, o da qazidir, veterandır. Mən övlətlərimlə fəxr edirəm və xalqımla fəxr edirəm, Azərbaycan xalqımla fəxr edirəm.